2010-cu ildən başlayaraq Mədəniyyət Nazirliyinin kinematoqrafiya şöbəsinin sifarişi ilə Salnama studiyasında Azərbaycanın milli qəhrəmanları silsiləsindən sənədli filmlər çəkilir. Bu filmlər Qarabağ müharibəsində qəhrəmanlıq göstərmiş və milli qəhrəman adı verilmiş vətənoğulları haqqındadır. Növbəti belə bir ekran əsəri milli qəhrəmanımız Rafiq Alızanov haqqında hazırlanıb. Filmin Tovuzda təqdimat mərasimi baş tutub. Milli qəhrəman Rafiq Alızanov haqqında Oğuz Elinin Qəhrəmanı adlı sənədli film çəkilib. Sənədli film Tovuz mədəniyyət mərkəzində ictimaiyyət nümayəndələrinə təqdim olunub. Ssenari müəllifi və rejisoru Kəmalə Musazadə olan Oğuz Elinin qəhrəmanı sənədli filmi ilk dəfə El televiziyasında yayımlanıb. Mənim üçün ən müqəddəs bir hadisə odur ki, zəfəri 8 noyabr gecəsi mən Ağstafada qarşıladım və orada o zəfəri çəkdim və film də elə Oğuz Elinin qəhrəmanı filmi də o zəfərlə başlayır bütün filmlərimin içində mənim üçün ən əziz müqəddəs toxum olan bu filmdir. Çünki savaş başladı, müqəddəs savaşımız və zəfər çaldıq. Dünya müstəvisində biz dünyaya necə bir millət, böyük millət olduğumuzu və canımızı vətən üçün fəda etməyə hazır olduğumuzu dünyaya göstərdik və haqq savaşında qalib geldik. Rafiq Alazanov 1965-ci il iyulun 11-ində Qazax rayonunun Kəmərlik kəndində doğulub. Kaliningradın Ali Hərbi Məktəbində peşəkar hərbi təhsil olaraq mühəndis istehkamçı ixtisasına yiyərlənib. Bir müddət Ukrayna Respublikasında çalışıb və Qarabağ müharibəsi başlayanda Azərbaycanə gələrək Müdafiə Nazirliyinin bütün cəbhə boyu mühəndis istehkam qərargahının rəisi vəzifəsində fəaliyyət göstərib. Milli qəhrəmanımızın qatıldığı son döyüş Fizulinin Kürd Mahmudlu kəndi istiqamətində olub. O yaralandıqdan sonra huşunu itirmiş vəziyyətdə Ermənlər tərəfindən əsir götürülüb. 1993-cü ilin noyabrın 5-də qəhrəmancasına şəhid olub. Onun bütün qəhrəmanlıqları çəkilişlərinə 2020-ci ilin sentyabrından başlanılan Oğuz Elinin qəhrəmanı sənədli filmində öz əksini tapıb. Film izləyicilər tərəfindən maraqla qarşılanıb. İnsanlar çox coşqu ilə bu filmə axıra qədər baxdı, duyğulandı. Film çox geniş əhatəli, gözəl çəkilmiş insanlar tərəfindən qəbul edildi. Bəli, indi qürurla biz gəzməyə haqqımız var. Xalqımızın, millətimizin, dövlətimizin bu işdə bütün şəhid olanların Allah rəhmətilsin, onların valideynlərinin qarşısında başa əririk. Qazilərimizə, məharib iştirakçılarına, əlillərinə can sağlığı arzu edirik. Bizi 93-cü illərə, 93-cü illəri xatırlatdı. Yəni Rafiq Ələzərov mənimlə eyni hərbi pisdədə xidmət etmişik. Mən onu yaxşı tanıyırdım. Gözəl insan idi, gözəl zabit idi. Mədəniyyət Nazirinin sənəmməh studiyasına da, Kamala xanımada öz təşəkkürümüzü bildiririk. Doğuz veteranları, əlillər ictimai birliklər adından çox sağ olsun ki, bizim bu qəhrəmanlarımız barəsində kinolarımız davam eləyir. Hazırda Salamana studiyası Vətən müharibəsinin qəhrəmanları haqqında film çəkilişlərini davam etdirir. Bu vaxtədək Vətən fədailəri haqqında 100-dən çox sənədli film hazırlanıb. Ramin İmranovlu Tovus